Amerika Birleşmiş Ştatlarının prezidenti Joseph Biden prezident İlham Əliyevə məktub ünvanlayıb. Bakının beynəlxalq Xəzər neft və qaz sərgisinə ev sahibliyi etdiyinə diqqət çəkən Joseph Biden dövlət başçımızı əmin edib ki, Amerika Birleşmiş Ştatları Azərbaycanın sadiq tərəfdaşı olmaqda davam edir. Bütün dünyada enerji təhlükəsizliyinin təmin olunmasında mühüm dönüş nöqtəsini yaşadığımız bir dövrdə biz həm də təmiz enerjiyə keçidlə bağlı uzun müddətli öhdəliklərimizi təmin etmək məqsədilə zəruri investisiya və dəyişikliklər edirik. Amerika Birleşmiş Ştatları lideri qeyd edib ki, enerji təhlükəsizliyi ilə bağlı məqsədlərimizə çatmaq üçün şaxələndirmə heç vaxt olmadığı qədər əhəmiyyətlidir və Azərbaycan bu məqsədə nail olmaq üçün regional səylərdə əsas rol oynayıb. Eyni zamanda Azərbaycan Cənub Qaz Dəhlizi vasitəsilə və Ukrayna üçün mühüm olan yanacağı təchiz etməklə də Avropanın enerji təhlükəsizliyinin sabitləşdirilməsinə kömək etməkdə həlledici rol oynayır.